22 yıl Milli Mətbuat Günü Sumqayt şəhərində qeyd olundu. Tədbiri giriş sözü ilə açan Sumqayt şəhər icra hakimiyyəti başçısının müavini Teymur Səmədov milli mətbuatımızın yaranmasından 141 il ötdüyünü bildirərək bütün mətbuat nümayəndələrini təbrik etdi. Qeyd etdi ki, 141 illik tarixi olan Azərbaycan milli mətbuatı özünə məxsus ənənələr yaradıb. Mətbuatımızın yaradıcısı Həsən bəy Zərdabidən başlayaraq günümüzə qədər böyük qələm ustaları milli təfəkkürün inkişafı üçün misilsiz xidmətlər göstərərək xalqımızın maariflənməsinə böyük töhfələr veriblər. Ulu öndər Heydər Əliyevin siyasi iradəsi və səyləri nəticəsində mətbuata söz azadlığına qoyulan bütün süni maneələrin aradan qaldırılaraq kütləvi informasiya vasitələrinin işini tənzimləyən beynəlxalq standartlara uyğun qanunvericilik bazasının təkmilləşdirilərək kütləvi informasiya vasitələri haqqında qanunun təsdiq olunmasını vurğulayıb. Bugün Prezident İlham Əliyevin diqqət və qayğısı sayəsində mətbuatın maddi-texniki bazasının gücləndirildiyini, mətbuatda çalışan insanların sosial vəziyyətinin yaxşılaşdırılması istiqamətində müvafiq tədbirlərin həyata keçirildiyini qeyd etdi. Tədbirdə bir qrup jurnalistə Sumqayt şəhər icra hakimiyyəti adından fəxri fərmanlar təqdim olundu. Daha sonra tədbir iştirakçıları veteran jurnalist Xasay Cahangirovu ziyarət ediblər. Qocaman jurnalist milli mətbuatımızın keçdiyi şərəfli yoldan çağdaş jurnalistikanın təşəkkülündən danışdı. Gənclərə öz tövsiyələrini verdi və onu bu əziz gündə yad etdiklərinə görə hər kəsə minnətdarlıqlarını bildirdi. Təbrik edirəm. Mənim adına bir də təbrik edirəm. Möhkəm can sağlığı arz edirəm. Uğurlar arzulayıram. Bundan gözəl günlər, bundan yaxşı günlər arzulayıram. Gülü Əli Quliyeva, Elbrus İsmailov, Dünya TV.